Türkiyənin böyük network marketing şirkəti HomeLife artıq 2 ildən çoxdur Azərbaycanda qazandırmağa və böyüməyə davam edir. Şirkət əməkdaşlarını bir araya toplayaraq özəl gününü qeyd edib. Şirkətin əsas məqsədi insanlara əlavə qazanc yeri təmin etməkdir. Sadəcə, market vərdişlərini dəyişərək hər kəs bu möhtəşəm fürsətlərdən yararlana bilər. Günü-gündən böyüyən ailə sizə yeniliklərlə gəlir. HomeLife Azərbaycanın ən böyük qazandıran şirkətidir və dünyaya açılmağa davam edirik. Gürcüstanda da şirkətimizin filialı açıldı. 1400-dən fazla kişi var burada və Türkiyədən dünyaya açılan harika bir kozmetik markasıyız. Doğru şəbəkə biznesini burada kullanıyor olmaktan, burada olmaktan gurur duyuyoruz. Azərbaycan yollarında HomeLife şirkətindən qazanan liderlərin avtomobillərini görürük. Növbəti qazan